Ölkəmizin qocaman və aparıcı ali təhsil məsələlərindən olan Azərbaycan Dövlət İqtisad Universitetinin 90 yaşı tamam olur. 1930-cu ildə yaradılan təhsil ocağı müxtəlif adlar altında fəaliyyət göstərib. Hazırda universitetdə tədris prosesi 4 dildə həyata keçirilir. Bunlarla yanaşı, qlobal təhsil və tədqiqat bazarına inteqrasiya etmək üçün UNEC dünyanın müxtəlif ölkələrinin nüfuzlu ali məktəbləri, beynəlxalq elm təhsil təşkilatları ilə əməkdaşlıq edir və birgə proqramlar reallaşdırır. İqtisad Universiteti əldə olan nailiyyətlərlə kifayətlənmək fikrində deyil. Biz 2030-cu 2030 ilə qədər, yəni 100 yaşımıza istiqamətlənmiş 200 inkişaf strategiyası qəbul olunub. Həm stratejiya görə ə qarşıdakı illərdə ə, biz ə, bir sıra fəaliyyətləri həyata keçirəcəyik. 7 strateji məqsəd, 31 strateji hədəf müəyyənləşdirilib bu sənəddə və bu sənədin reallaşdırılması nəticəsində məqsədimiz 2030-cu ildə iqtisad universitetini dünyanın ən yaxşı 500 universitetindən birinə çevirməkdir.